Bismillahirrahmanirrahim. Bugün may ayının 26-sı 2025-ci il Azərbaycanda Ada Universitetində İslamofobiya mövzusunda növbəti beynəlxalq toplantı keçirilib. Eyni zamanda bugün həm də İlham Əliyevin sərəncamı ilə 200-ə yaxın məhbus azad edilib və yaxud da onlardan bəziləri cəzalarının müəyyən hissəsi bağışlanıb. Hər iki mövzu əslində Azərbaycanda deməli siyasi məhbus mövzusunu gündəmə gətirir. Bunların əlaqəsi nədən ibarətdir? Əlbəttə ki, biz məhbusların azad edilməsi münasibəti ilə həmən məhbus ailələrinə gözaydınlığı deyirik. Allah bütün məhbusların, xüsusən haqsız yerə şərlənərək həbs edilən məhbusların qapısını açsın. Bizim duamız bundan ibarətdir. Və bu siyahıda məhbuslar azad olunması ilə bağlı təəssüflər olsun ki, siyasi motivlərlə həbs olunan şəxslərin adına rast gəlinmədi. Bəzi təşkilatların qeydiyyatına görə Azərbaycanda 360-dan çox siyasi məhbus mövcuddur. İndi onların kriteriyaları necədir və hansı formada o siyahıya hansı məhbuslar düşə bilirlər və s. Bunlar özü də əlavə mövzulardır, müzakirə və tartışmaya açıq olan mövzulardır. Reallıq bundan ibarətdir ki, məsələ həmən deməli siyahılarda 360-dan çox siyasi məhbus olduğu qeyd olunur. Əlbəttə ki, bu mən düşünürəm ki, rekord bir göstəricidir. 2000-ci illərin əvvəllərindən İlham Əliyev hakimiyyətindən də, İlham Əliyev hakimiyyətindən bu günə qədər mən şəxsən məhbus siyahısını bu qədər yüksək görməmişdim. Yəni 100-ün və yaxud da 200-ün ətrafında həmişə məhbus siyahıları olurdu. Bugün isə biz gördük 360-dan çox məhbus, deməli siyasi məhbus mövcuddur. Bu siyahılarda əlbəttə ki. Əziz izləyicilər, əslində burada bu 360 bir şərti bir rəqəmdir. Bizim iddiamız və bundan ibarətdir və eyni zamanda biz hesab edirik ki, bu həm də bir ölkədə əksəriyyət tərəfindən qəbul edilməyən, mən əksəriyyət deyəndə həm də sosial şəbəkələrdə, siyasi arenada aktiv olan insanların əksəriyyətini nəzərdə tuturam və əksəriyyət tərəfindən qəbul edilməyən bir reallıq da mövcuddur. O reallıq da ondan ibarətdir ki, Azərbaycanda həbs olunan minlərlə dindarın və ruhaninin, mənəviyyat adamının həbs olunması bu danılmaz bir faktdır. Və hesab edirəm ki, bunlar da hamısı vicdan və siyasi məhbus hesab edilməlidirlər ki, bugün onlardan demək olar ki, heç birinin adını biz siyasi məhbus siyahısında görmürük. Əlbəttə ki, Nardıran hadisəsi ilə bağlı həbs olunan bəzi dindarları istisna etmiş olsaq. Bundan əlavə mən qayıdıram bugünkü keçirilən İslamofobiya toplantısına. İslamofobiya deməli Azərbaycanda bu ilk dəfə deyil, multikulturalizm, İslamofobiya, bu terminlər ümumiyyətlə son 10 ildə, 15 ildə aktivləşmiş terminlərdir və hökumət məhz bunların, bu terminlərin üzərində manipulyasiya edir, cəmiyyətini aldatmaqla məşğuldur. Bir ölkədə, Azərbaycan paytaxtında artıq dəfələrdir İslamofobiya adında toplantılar keçirilir və Avropadan xüsusən bunu istiqamətləndirirlər. Avropaya, qərb ölkələrində güya İslamofobiya var, İslama qarşı müəyyən davranışlar, müəyyən təhdidlər və s. və ilaxır mövzuları gündəmə gətirirlər. Amma Azərbaycanda deməli bu mövzunun Azərbaycanda necə olması ilə bağlı ciddi araşdırmalar mövcuddur və məsələ o qədər acınacaqlıdır ki, Azərbaycanda artıq
insanlar namaz qılmaqla bağlı, yəni adi ibadətlərini etməklə bağlı ciddi məhrumiyyətlərlə üzləşirlər. Bu necə İslamofobiya ilə mübarizə aparmaqdır ki, Azərbaycanda insanlar hökumətin siyasi bir deməli rejimin diktəsi ilə və onların məcburiyyəti ilə ibadətə məcbur edilirlər və yaxud da ibadətə qadağan edilirlər. Müxtəlif günlərdə, əlamətdar günlərdə, bayram günlərində, dini bayram günlərdə deməli o məsələlər, o günlərin hansı gün olması və yaxud da o günlərdə baş verən ibadətlərin vaxtı və s. bunlar siyasi rejim tərəfindən tənzimlənir. Bu heç kimə sir deyil. Və mən hətta deməli bunu da qeyd etmək istəyirəm ki, məhz bu mövzulara görə yüzlərlə axundlar məscidlərdə axundluq vəzifəsindən uzaqlaşdırılıblar və yüzlərlə dindar məhz bu mövzulara görə həbsə salınıblar, onlar şərləniblər. Deməli, əsl İslamofobiya məhz Azərbaycanda baş verir. Həqiqətən absurd odur ki, bir ölkədə ki, insanlar öz dini əqidələrini normal yaşaya bilmirlər, sərbəst yaşaya bilmirlər və bir ölkədə ki, qeyri-ənənəvi dini və siyasi cərəyanların deməli, ölkəyə geniş şəkildə gətirilməsi və ölkədə onların dəstəklənməsini biz müşahidə edirik və tək bundan da kifayətlənmirlər. Əksinə, əslində ənənəvi məzhəbin, deməli 12 imamçı məzhəbinin, Əhl-i-Beyt məktəbinin, Şiə məzhəbinin ardıcıllarını, davamçılarını şərləyərək həbs edirlər. Bunların dövlət resurslarından istifadə edərək ölkədə uzun illərdir ənənəvi məzhəb kimi kök atmış Əhl-i-Beyt məktəbinin davamçıları ciddi şəkildə hökumətin dediyim kimi resurslarından istifadə edilərək zəiflədilir. Onlar həbslərə salınır, uzun illər onlara azadlıqdan məhrum etmə cəzası ilə onları cəzalandırırlar. Mən tanıyıram bu məhbus, yəni həbs olunan dindarların əksəriyyətini. Bir məsələ xatirimə düşdü. 2011-ci ildə yanvar ayının əvvəllərində 7-sində həbs olunmuş o vaxt İslam Partiyasının rəhbərliyi vardı. O rəhbərlikdə Allah rəhmət eləsin Vaqif Abdullayev adlı bir partiyanın sədr müavini var idi. Masallı rayonundandır əslən. Onun mən məhkəmələrində iştirak edirdim və deməli Azərbaycanda idim o dövrdə. Məhkəmədə o açıqlama verdi ki, 7 oktyabr 2011-ci ildə onlara Bakı Ağır Cinayətlər üzrə məhkəmə onları haqqında hökm oxudu. Orada deməli o son sözündə dedi ki, mən təqribən deməli 9 aydır, 10 aydır məhbusam, həbs olunmuşam, məni saxlayıblar, amma məni niyə saxlayıblar? Bir dəfə də məndən bir müstəntiq gəlib məndən maraqlanmayıb, niyə həbs olunmusan, niyə saxlanılmısan? Həmən o Vaqif Abdullayev səhv etmirəmsə 11 il ona iş verildi, azadlıqdan məhrum edildi, amma deməli bir dənə müstəntiq onun cəzasını, günahını daha doğrusu günahını demədən, hansı maddə ilə, təbii ki, onlar haqqında mətbuatda da geniş məlumatlar var. O dövrün ən çox səs-küylü məhkəmə proseslərindən biri idi həmən proses. Geniş məlumatlar var və həmən şəxs, Allah rəhmət eləsin, Vaqif Abdullayev, bir il yarımdan sonra, 2 il yaşamadı, bir il yarımdan sonra həbsxanada dünyasını dəyişdi. Allah rəhmət eləsin. Belə insanlar yüzlərləndir bugün. Bugün Şeyx Sərdar bizim bildiyimizə görə deməli, onu da həbs eləyiblər, uzun müddətə azadlıqdan məhrum ediblər. Amma o hər hansı bir açıqlama verməyib, deməli, hər hansı bir deməli, fikir bildirməyib. Çünki verdiyi açıqlama bundan ibarətdir ki, mən İran-Azərbaycan münasibətlərinin qurbanıyam. Ondan əlavə Əli Behişti adında bir Azərbaycanın böyük ruhanilərindən, təqvalı, nurani ruhanilərindən, savadlı ruhanilərindən və mənəviyyat adamlarından mən şəxsən tanıdığım şəxslərdir bunlar.
Onu deməli həbs etdilər. Səhv etmirəmsə 15 il onu azadlıqdan məhrum ediblər. Amma niyə? Onun evində İranın deməli aviaşirkətinə aid bir təyyarə biletinin olduğuna görə. Əlbəttə ki, bugün istənilən adam İrana gedir təyyarə ilə, Amerikaya gedir, hər bir yerə gedə bilir və təyyarə biletinin bir şəxsin evində olması niyə günah olmalıdır? Niyə məhz ona görə ona istinad edib adama 15 il vətənə xəyanət maddəsi ilə 15 il adamı azadlıqdan məhrum etmək edirlər? Və biz bunun əksini də gördük. Gördük ki, ölkənin varidatını dağıdanlar, ölkədə əsasən korrupsiya yol açanlar, ölkədə böyük yeyintilərə səbəb olanlar, Azərbaycan dövlətini beynəlxalq arenada rüsva edənlər və böyük ciddi faktlarla əsaslanmış, sübut dəlillə isbat olunmuş cinayətkarlar azadlığa buraxılırlar, onlar ev dustaqlığına buraxılırlar, onlar bağışlanırlar və yaxud da böyük oğurluqlarla məşğul olanlar, bu xalqı, bu vətəni, bu dövləti dağıdan cinayətkarlar, onlar bir neçə ay həbsdə qalandan sonra onlar sərbəst buraxılırlar. Amma minlərlə deməli insan, ruhani, dindar, təqribən 4-5 minin ətrafında bir rəqəm səsləndirilir. Təbii ki, bu qeyri-rəsmi məlumatdır. Amma bu həbs olunanların həqiqətən deməli çoxsaylı dindarın, ruhaninin həbs olunması bu hər bir şəxs tərəfindən qəbul edilmiş bir məsələdir. Və bu insanlar heç bir cinayətləri sübut olunmadan sadəcə bəzilərini narkotik ittihamı ilə, bəzilərini vətənə xəyanətlə, bəzilərini silahla, bəzilərini müxtəlif vasitələrlə deməli təhdid edib, qorxudub, hətta o ruhanilər ki, onlar mənəviyyat adamlardır, onlara ailə üzvlərinin, qadın ailə üzvləri vasitəsilə təhdid etməklə onlar haqqında irəli sürülən ittiham aktına imza atmalarına məcbur ediliblər. Bunlar barədə kifayət qədər məlumatlar var, hər kəs də bu məlumatları gözəl bilir. Məqsəd nədir? Yəni o insanların dindar olmaları, o insanların Əhl-i Beyt məktəbini təmsil etmələri, yəni bunların günahları, yeganə günahları budur. Bugün 5000-ə yaxın insan ki, həbs olunub, onların günahı Əhl-i Beyt məktəbinə bağlı olmalarıdır. Ondan başqa heç bir günahları yoxdur bunların. O zaman Əhl-i Beyt məktəbinə qarşı Azərbaycanda, Azərbaycan hakimiyyətində ciddi fobiya olması ortaya çıxmırmı? Yəni, əgər bir ölkədə, bir Azərbaycanda İslamofobiya bu qədər güclüdürsə, yəni İslamın adından, həqiqi İslamın adından, sonra həqiqi Əhl-i Beytin adından bu qədər qorxub, onun nümayəndələrini sorğu-sualsız, şərləyərək, böhtan ataraq həbs edirlərsə, uzun müddətə onları azadlıqdan məhrum edirlərsə, o zaman bu həngamə, bu teatr nəyə lazımdır ki, gətirib Avropanı İslamofobiyada ittiham edirlər. Əlbəttə ki, biz bunu imtina etmirik ki, yox, Avropada İslamofobiya elementləri yoxdur və s. Amma Avropada insanlar öz dinlərini rahat yaşaya bilirlər. Biz Avropada yaşayıram mən və burada yaşadığım Almaniyada İslama qarşı və insanların inancına qarşı olan hörməti hər gün hiss edirəm, yaşayıram bu deməli hadisələri, bu məsələləri. Müəyyən yerlərdə, müəyyən bəzi kritik yerlərdə ola bilsin ki, bəzi müəyyən cüzi qadağalar mövcuddur. Bunlar ola bilər. Amma ümumi insanlar, vətəndaşlar burada öz inanclarını rahat yaşayırlar. Amma Azərbaycanda şəxsiyyət vəsiqəsini, öz şəxsiyyətini təsdiq edən vəsiqəni almaq üçün, sənədi almaq üçün şəkilin çəkilməsinə hicabla icazə verilmirsə, yəni İslamdan bu qədər Azərbaycan hakimiyyəti qorxursa, amma gəlib Avropanı deməli İslamofobiyada ittiham edir. Normalda bütün, yəni bu əslində təməl hüquqdur ki, insan göründüyü kimi, o həmən şəxsiyyətini təsdiq edən sənəddə onun göründüyü kimi, yəni necə yaşayırsa, hansı formadaca o cür şəkli vurmalıdır. Hətta biri saqqal saxlayırsa, çox hallarda saqqal saxlayırsa, o saqqallı şəkli vurmalıdır. Eynək geyinirsə, eynəklə olmalıdır.
hicablı davranırsa cəmiyyətdə onun başörtüyü ilə olmalıdır. Bunlar əslində hüququn təməl prinsipləridir. Azərbaycanda bax bu təməl prinsiplər pozulur və eyni zamanda gəlir İslamofobiya adında bir dənə tədbir keçirdir və özü kimiləri bəzi yerlərdən dəvət eləyir ora. İndi bu dəvətlər necə dəvət olunur və nəyin müqabilində bu dəvətlər olunur, nəyin qarşılığında orada gətirilən insanlar bu cür, yəni Azərbaycan hakimiyyətinin diktəsi ilə bu fikirləri səsləndirilir. Bunlar şübhə altında olan məsələlərdir ki, biz bu fikirləri səsləndirməklə heç də hakimiyyətə böhtan atmırıq. Çünki bir neçə gün bundan əvvəl əslində Paralimpiya deməli çempionu olmuşdu Azərbaycanlı bir gənc, səhv etmirəmsə qız idi. Sonra məlum oldu ki, əslində onun gözləri həmən o Paralimpiya yarışında iştirak etdiyi vaxt onun gözlərinin görməməsi kimi qeydiyyatdan keçirdi. Sonra məlum olmuşdu ki, bu əslində bunun gözlərində heç bir problem yoxdur. Yəni Azərbaycan istənilən halda, istənilən sahədə öz hiyləgərliyini deməli həyata keçirdə bilir və belə tədbirlərin də Ada Universitetində adın beynəlxalq qoymaqla, ümumdünya qoymaqla, müxtəlif böyük terminlərdən istifadə etməklə deyil. Əslində orada toplananlar da, ora gətirilənlər də və bu cür tədbirlərin keçirilməsi də, bu mövzuların xüsusi seçilməsi də, bunlar hamısı Azərbaycan hakimiyyətinin çirkli planlarından biridir. Daha doğrusu çirkli planlarının tərkib hissəsidir. Xalq əslində bu hadisələrdən agah olmalıdır. Xalq hökumətin nə qədər çirkinin olduğunu, nə qədər deməli adi işlərlə məşğul olduğunu əslində xalq anlamalıdır, xalq bilməlidir və birmənalı olaraq hakimiyyəti dəstəkləməkdən əl çəkməlidir və bunu etiraz formasında həyata keçirməlidir. Yəni əks halda xalq hakimiyyəti dəstəkləməkdən əl çəkmirsə və yaxud da bu mövzuda sükutu seçirsə, sükut tərəfində durursa, əlbəttə ki, Azərbaycan rejimi, hakimiyyət bu və digər vasitələrlə xalqı aldatmaqla məşğul olacaq və öz hakimiyyətini qoruyub saxlamağa cəhd edəcək.